Qərbi Azərbaycan bizim tarixi torpağımızdır. Bunu bir çox tarixi sənədlər təsdiqləyir, tarixi xəritələr təsdiqləyir. Bizim tariximiz təsdiqləyir. Ancaq əfsuslar olsun ki, ermənilər Qarabağda olduğu kimi Qərbi Azərbaycanda da bizim bütün tarixi dini abidələrimizi yerlə yeksan ediblər. Bu fikirlər Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarına aiddir. Axşamınız xeyir olsun, efirdə DTV aktualdır. Böyük məmnuniyyətlə bugünkü proqramımızın qonaqlarını sizə təqdim etmək istərdim. Bugünkü efirimizin qonaqları tarixçilərdir və biz bugün Qərbi Azərbaycandan danışacağıq. Öncə istərdim Sahibə xanım sizi təqdim edeyim. Tarixçi alim, Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun aparıcı elmi işçisi, Prezident yanında Dövlət İdarəçilik Akademiyasının Tarix Kafedrasının müəllimi, dosent Sahibə xanım Budaqova. Hoş gördük sizi. Digər qonağımız isə tarixçi, ekspert, politoloq Qələndər müəllim Muxtarlıdır. Hər ikinizə təşəkkür edirəm ki, vaxt ayırıb bugünkü proqramımızda iştirak edirsiniz. İcazənizlə söhbətimizə başlayaq. Əminəm ki, gün gələcək və Qərbi Azərbaycandan olan soydaşlarımız tarixi diyarımız olan Qərbi Azərbaycana qayıdacaqlar. Mən əminəm ki, bugün gələcək. Bu fikirlər Azərbaycan Prezidenti İlham Əliyevə aiddir. Qələndər müəllim, ermənilər Azərbaycanın tarixi irsini silmək istədilər. Amma buna nail ola bilmədilər. Çünki tarix var. Buyurun, öncə sizi dinləyək. Kün xanım, əvvəla sizi və tamaşaçılarımı salamlayıram. Ermənilər, birincisi, ilk əvvəl onu deyim ki, Cənubi Qafqaz xalqı deyil. Ermənilər bu bölgəyə gəlmə tarixləri və məskunlaşma tarixləri, hətta ibadətlə başlayan tarix, hamısı sənədlər əsnasında mövcuddur və ermənilərin Azərbaycanda məskunlaşması 19-cu əsrdə Rusiyanın Cənubi Qafqazın işğalı və Qacarlar dövləti ilə İran arasında davam edən savaşlar və savaşın, yəni Gəncə xanlığının işğalı ilə əlaqədar olaraq ilkin köçürmələrin başlanması və erməni vilayətinin yaranması, ondan sonraki proseslər dönəmində də Türkmənçay sülhünün və Buxarı sülh sazişlərinin 1828-29-cu illər sazişlərinin əsnasında Osmanlı İmperiyası və İran, indiki İran ərazisindən köçürülməsi ilə əlaqədar olaraq Cənubi Qafqazda məskunlaşıblar və mən məlumat üçün deyim ki, 1897-ci ildə Rusiyada ilk dəfə əhali sayımı keçiriləndə konkret olaraq İravanın və Qərbi Azərbaycan ərazisinin əhalisinin mütləq əksəriyyətinin Azərbaycanlıları olduğu haqqında dəqiq məlumatlar və tarixi bəlgələr, sənədlər mövcuddur. Amma zaman-zaman, bu yenə təkrar edirəm, bu xüsusilə Birinci Dünya Müharibəsinin yekunları əsnasında bölgədə yaranmış geosiyasi vəziyyətə uyğun olaraq burada ermənilərə dövlət yaratması məsələsi gündəmə gəldi və Batum sülhünün 1918-ci il 4 iyun sazişinin əsnasında 9000 kvadrat kilometrlik bir ərazidə tarix Azərbaycan torpaqlarında ermənilərin dövlət yaratmasına icazə verildi və bununla da bizim tarixi irsimizin, mədəniyyət abidələrimizin dağıdılmasının əsası bir növ təmin edilmiş oldu. Bizim təkcə İrəvan ərazisində dünya memarlıq irsinə daxil olan kifayət qədər onlarla təkcə mədrəsə, məktəb, o cümlədən məscidlərimiz, dini ibadət, pirlər və s. mövcuddur. Mövcud idi. Onlardan bugün cəmi bir göy məscid saxlanılır. O da ermənilər İran dövləti ilə olan öz aralarında anlaşma əsnasında 1907-ci ildə istifa, yəni təmirdən sonra, bərpa olunandan sonra göy məscid adını imtina edib, onu Fars məscidi kimi təqdim etməyə başladılar və yeganə orada o ərazidə qalan tarixi abidəmiz odur. Amma lap qədim dövrlərə getsək, yəni qədim dövrlərə əhatə etsək, orada bizim katakomba tipli qəbir abidələrindən tutmuş, özdə onlarla, çünki o ərazilər tam təmiz Oğuz yurduydu və başqa etnik bir kimsə yox idi həmin ərazilərdə. Yəni, Azərbaycanın şimalında olan o etnik rəngarənglik Qərbi Azərbaycan ərazilərində yox idi. Qərbi Azərbaycan tamamilə Oğuz türklərinin məskunlaşdığı ərazilər idi və bütün tarixi abidələr, bütün tarixi toponimik adlar, hidronim adları, yəni çay adlarından tutmuş hər biri Azərbaycan türklərinin
Türklərinə ait adlar idi, Türk adları idi və bunlar hamısı dəyişdirildi və əhali oradan müxtəlif dövrlərdə indi irəliyən dəqiqələrimizdə biz bu məsələlərə münasibət bildirərik. Deportasiya əsasında həm deportasiya əhalinin köçürülməsindən, həm də bizim tarixi adlarımıza, bizim toponimik, etnotoponimik adlarımıza, zootoponimik adlarımıza, hidronim adlarımızın hamısının dəyişdirilməsiylə qondarma bir region yaradıldı və bu region bugünlərim orada Ermənistan Respublikası şərt olaraq bir tərəfindən qəbul edilməyən Qərb Azərbaycan adlanan ərazidə Ermənistan Respublikası yarandı. Dünya irsinə daxil ola biləcək tarixi mədəniyyət abidələrimiz darmadağın edilmiş oldu. Aydındır. Sahiba xanım, istərdim sizinlə də söhbətimizi davam etdirək. Qərbə Azərbaycana bir tarixi baxış edək, xüsusilə də demografik reallıqlar bizə nə deyir? Demografik reallıqlar hər zaman təzadlıdır, mən belə deyərdim. Niyə? 1897-ci ildə Çar Rusiyası deməli, zamanında aparılan statistik məlumatlara görə, hər zaman statistika öz işini görüb, yəni statistik məlumatlara görə 12.500 həmin ərazilərdə, Zəngəzur ərazisində, İrəvanda azərbaycanlılar var idi. 12 və 13.500 ermənilər, haradasa 50-50-yə gəlir nisbətdə. Amma gəlin, baxın, Bolşevik Rusiyası artıq baş qaldıranda, necə, 1926-cı ildəki sənədlərə baxanda 12.300 erməni sayı qalır. İrəvanda cəmi azərbaycanlıların sayı 5.200 nəfərə inir. Görün, nə boyda deportasiya, nə qədər yenə də köçürülmə. Siyasət öz işini bunlarda hər zaman deyib, köçürülmə siyasəti və həmin kəndləri sonra yerləndə yeksan edirdilər. Heç, çox tədqiqatçılar da baxıblar, indi Sovet dönəmi olub, o kəndlərə baş çəkiblər. Həmin kəndlərdə heç nə yoxdur, xarabalığa çevriliblər. İnanın, heç özləri də yaşaya bilmir o kəndlərdə. Və bu, onların yerlə yeksan etmə siyasəti sonuncu deportasiyaya qədər də davam edir və bu günə qədər də həmin kəndlər yoxdur, həmin ibadət yerləri, həmin bizim məscidlərimiz, bizim türbələrimiz yoxdur. Hər bir şeyi məhv ediblər, hər bir şeyi yer üzündən siliblər. Ona görə də biraz, bilirsiniz, bu statistik məlumatlara da inanmırıq artıq. Statistik məlumatları da onlar hərdən sonuncu dövrlərdə göstərirlər ki, haradasa bir 87-ci il, 88-ci il deportasiyasına qədər haradasa azərbaycanlıların sayı var. Amma xeyr, elə deyil. Əslində, götürəndə kəndlərdən azərbaycanlılar kütləvi surətdə artıq çıxarılırdı. 88-ci ildə isə də bu artıq bir faktdır. Hər halda özümüz də elə bir yaşdayıq ki, həmin dövrü yaşamışıq, görmüşük o deportasiya dövrü. İndi amma görürsünüz ki, cənab prezidentin gözəl layihələri var, çox gözəl bizə günlər vəd edir ki, biz həqiqətən o torpaqlara dönəcəyik, həmin kəndlərimizə gedəcəyik, baxacaq, baş çəkəcəyik, yeni ibadət yerlərimizi dirçəldəcəyik. Yəni, bu qədər mən ikminəm bu hadisələrdə. Aydın da təşəkkür edirəm. Qələndər müəllim, Sahiba xanım çox gözəl fikirlər söylədi və eyni zamanda da qeyd etmək istərdim ki, bəli, bir vaxtlar var idi Qarabağımız işğal olunanda, biz də söylüyordu, gün gələcək, biz Qarabağımıza dönəcəyik və bu ilhamı bizdə yaradan şəxs var idi, Ulu Öndər və bugün də onun siyasətini davam etdirən Azərbaycan Prezidenti İlham Əliyev. Qərbi Azərbaycana qayıdış konsepsiyası. Bax, istərdim bu barədə danışaq. Qərbi Azərbaycana qayıdış konsepsiyası konseptual bir sənəddir. Qərbi Azərbaycana qayıdış yol xəritəsidir. Buyurun, sizi dinləyək. Qərbi Azərbaycana qayıdış konsepsiyası Qərbi Azərbaycan əhalisinin öz tarixi yurtlarına qayıdışının konseptual bir sənədidir. Bu sənəd əvvəla hər bir zaman Qərb Azərbaycan əhalisi, mən onu deyim ki, tarixli baxımından müxtəlif dövrlərdə deportasiya olunmalarına baxmayaraq, hər bir zaman ora dönməklə bağlı bir düşüncədə olublar və buna inanıblar. 1988-2022-ci illərə qədərki dövrdə, yəni 20-ci ilə daha doğrusu, qədərki dövrdə bu Azərbaycan Qaşqınlar Cəmiyyəti adı altında fəaliyyət göstərirdi, amma indi Qərb Azərbaycan İcması adı altında fəaliyyətə başlayıbdır və onun yol xəritəsi, onun qayıdış konsepsiyasında öz əksini tapıbdır və bu çox mükəmməl bir sənəddir, beynəlxalq. Deməli, BMT-nin Qaşqınlar Komissiyasının mandatlığı və protektoratlığı nəzarəti altında həmin ərazilərə qayıdışın hüquqi və təhlükəsizlik əsaslarının yaradılması ilə bağlı məsələlər orada öz əksini tapıbdır. Və ən mühüm amil də burada Azərbaycanın işğal altında olan, 30 ildən artıq işğal altında olan ərazilərinin qaytarılması və ermənilər üzərində tam
bir mənalı qələbənin əldə edilməsi tamam yeni bir fərqli bir geosiyasi mənzərə yaratdı Cənubi Qafqazda və Azərbaycan xalqı qalib xalq kimi həm regionun, həm də ümumiyyətlə dünyanın iqtisadi enerji təchizatında mühüm strateji bir açara çevrildi və əlbəttə dünya bu bölgədə məsələlərin həllində həm insan potensialı, həm iqtisadi amillərin ən çox cəmləşdiyi, iqtisadi imkanlarının ən çox cəmləşdiyi və bütünlükdə Cənubi Qafqazın inkişafının mənbəyinin Azərbaycanla bağlı olması ilə əlaqədar olaraq Azərbaycanın bu məsələdə nüfuzu və Azərbaycana işləyən argumentlərin çoxalması ilə əlaqədar olaraq bizim üçün çox münbit bir mühit yaranır və bu mühitin elementləri artıq görünməkdədir. Ona görə də bizim oradakı tarixi ərazilərimizdə xüsusilə Azərbaycanlıların kompakt yaşadığı Zəngəzur, Göyçə Mahalı, Qaraqoyunlu Dərəsi, Dərələyəz və İrəvan daxil olmaqla bütün Qərb Azərbaycan ərazilərinə köç üçün təmin olunmasına əlaqədar ümumi siyahı alınma prosesi gedir və bu istiqamətdə əlavə digər yəni, qurumlar da yaradılmışdır. Təkcə, deyək ki, bu qaydış konsepsiyasına əlaqədar olaraq yaranan təşkilatlar deyil və digər təşkilatlar İrəvan Türk Cümhuriyyətinin fəaliyyəti də bu istiqamətdə çox mühümdür. Yəni, indiyə qədər ermənilərin müxtəlif təşkilatlar yaradaraq Azərbaycanın bütövlükdə ərazisini təhlükə altına alması kimi bir mərhələdən, hətta mən bir məsələni demək istəyirəm ki, hətta yeni evlənən erməni gənclərinə order kimi Türkiyə ərazisinin müəyyən hissələrindən torpaq mülkiyyət sənədi verənək, onların ora qayıdışının təmin olunmasına əlaqədar məsələləri qoyan bir Ermənistandan bu günlərim öz sərhədlərinin tanınması kimi məsələləri önə çəkən və sülh sazişində ilkin variant olaraq irəli sürən bir Ermənistana gəlinibdir. Və əlbəttə, əgər Azərbaycan ərazisinin Qarabağda erməni əhalisinin qalışı və Azərbaycan vətəndaşlığını qəbul edərək yaşaması kimi məsələlər beynəlxalq aləm tərəfindən də qəbul olunursa, Azərbaycanlıların da tarixi yurtlarına qayıdıb öz dədə-baba və mədəni irsinin indən beləki dövrdə də inkişafını təmin etmək üçün ora qayıdışının əsasları ortaya gəlməlidir, ərsəyə gəlməlidir və biz düşünürük ki, indi Azərbaycanla Ermənistan arasında gedən sülh danışıqlarında Qərb Azərbaycan icması faktor kimi çıxış eləməlidir və bunun üçün çox tarixi və çox hüququ, beynəlxalq hüququn bütün prinsiplərini özündə etibar edən bir mühit formalaşıbdır. Onun üçün mən düşünürəm ki, bu mühiti Azərbaycan xalqı və Azərbaycanın siyasi rəhbərliyi əlbəttə əldən bu fürsəti qaçırmayacaq və Azərbaycan xalqı və Qərb Azərbaycanlılar həmən torpaqlarına, indiki Ermənistan Respublikası adlanan Qərb Azərbaycan torpaqlarına, öz dədə-baba yurtlarına qayıdaraq məskunlaşmanı həyata keçirəcəklər. Aydındır. Sahibə xanım, Qərbi Azərbaycan haqqında yeni tarixi reallıqlar. İstərdim bu barədə sizinlə danışım. Siz müsahibələrinizin birində belə bir fikir söyləmişsiniz ki, biz tarixi araşdırmalara gec başlamışıq. Təbii. Niyə gec başladıq? Kim idi günahkar? Təbii ki, Sovet dönəmi. Bəli, mən həmişə bu fikrimdə qalıram ki, bunlar o qədər məkirli millətdir ki, biz Sovet dönəmində hardasa partiyamızın tarixini araşdıranda, Sovet İttifaqı Komünist Partiyasının tarixini araşdıranda, onun növbəti qurultayına hazırlaşanda, yəni bu bizim tələbə dönəmimizə də düşüb hər halda. Bunlar artıq dünyaya xəritələr yayırdılar. Böyük Ermənistan xəritələri, hardasa mən sizə deyim, elə böyük ərazilər götürürdülər ki, mən bir dəfə bir tədris prosesində Sovet dönəmində, yəni SSRİ dönəmində çapdan çıxmış bir tarixi xəritəni gördüm. Mən hətta bununla belə bir tədrisə başlamalıydım, amma xəritə məni şoka saldı. İnanın, bütün, deyim sizə, yaxın şərq, bütün Cənubi Azərbaycan ərazisi, hamısı bu ərazilər Böyük Ermənistan ərazisi kimi göstərilir və sonra keçirlər Qara dənizə qədər Kiçik Ermənistan. Təsəvvür üçün xəritə, görün biz deyirəm də, başımız bizim Sovet tarixşünaslığını araşdırmaqla biz məşğul olduqda, bunlar artıq bu xəritəni yayıb tədris prosesinə keçiriblər. Ona görə də biz bu məqamda bir qədər gecikmişik. Mən üzr istəyirəm, buyurun, Sahibə buyurun. Xanım. Söylüyorsunuz ki, onlar bu işlə məşğul olanda, bəli, niyə bizim tarixçilərimiz, siz, niyə onlar o işi görəndə siz bu işi görmürdünüz? Niyə həqiqəti üzə çıxartmırdınız? Mən yenə dedim ki, o mənim tələbəlik dönəmimə düşür. İndi sizin, belə deyək, böyük nəsil olsun. Bəli, bəli, çox düz buyurursun. Bəli, olub, yox, yenə də deyirəm, hər halda bizim də öz xəritələrimiz olub. Mən sizə bir məqamı da deyim ki, bunlar nə qədər özlərini süni xəritələrin yaysa da, dünya öz sözünü deyir. Mən bir dəfə də sözünüzü kəsəcəm. Bir dəfə mən sizin haqqınızda müsahibələrinizi izləyərkən bir video görüntü
örgütü karşıma çıktı. Kaliforniya'dan olan Avazian adlı bir ermeli ile sizin polemikanız olup, bak isterdim bu barıda danışasınız. Bilirsiniz, biz elmi işçi olarak birçok məqaleler yazırıq ve paylaşırıq bir neçə dildə. Mən də növbəti məqaləmi yazdım, düz məqalə rus dilindeydi, Apereselinya Armen. O məqaləmə bir erməni Kaliforniyadan cavab verdi mənə. Deyim sizə ki, normal vəziyyəti, yəni deyim ki, hardasa artıq əsli sözlə yox. Cavab verdi, bir mənimlə razılaşmadığını bildirdi və bir mənə deməli şəkil göndərdi ki, bir baxın görün biz nə qədər qədimik. Deməli yenə hardansa bir daş altın, yer altından bir daş çıxarıblar. Mən buna həmişə deyirəm ki, Mendeleyev cədvəlində də turşular qalmır ki, o daşın üzərində bunlar işləyirlər. O daşı mənə şəkili göndərib ki, baxın görün necə bu xaçqarlarımız bizim qədimdir. Bir baxın, bilirsiniz necə? Mən axırıncı dönemlerde bu Kəlbəcərdə, Laçında onların ki bu daş xaçqarları çıxdı ortaya ki, bu turşularla işlənilib. İnanın, həmin mənzərəni gördüm. Həmin mənzərəni gördüm ki, yenə də saxtakarlıq, yenə üzərində işləmək. Bunun üzərindən bir fakt deyim ki, bu Kırım'ın işğalına qədər, ilhaqına qədər mən Simferopol şəhərindəydim və orada yerli televiziyaya baxırdım. Və gördüm ki, siz demeyin, su altı üzən insanlar təsadüfən bir daşa ayaqları dəyib. Bunu gəlin, mən görmüşəm, fakt 2 olaraq sizə danışım. Və bu daşı çox bir çətinliklə suyun altından qaldırırlar, artıq Kırım sahillərinə söhbət gedir. Kırım'ın Qara Dəniz sahillərinə. Və bu daşı yenə çox böyük əziyyətlə bunlar sahilə çıxardılar və yine xaçın üstünde nədir? Bunların qədim əlifbası, bunların xaç formaları, hansısa ikonaları, hansısa nə bilim. Siz demin Kırım sahillərində də bunlar olublar hər zaman və oradan da bu daş yenə təsadüfən çıxdı. Yenə deyirəm ki, Mendeleyev cəlbəndəki bütün turşulardan istifadə olunur. Təsadüflərin sayı həddindən artıq çoxdur. Təsadüflərin sayı çıxıb, görürsünüz, bax belə-belə. Amma mən bir tarixi coğrafiyaçı kimi baxıram həmişə bu bu hadisələrə. Yenə bir elmi ezamiyyətimdən danışım. Bir var Qələndər müəllim mənim deyə biləcəklərimi hər bir şeyi dedi, sağ olsun. Yəni mən ona görə bir qədər faktlara keçirəm. Mən bu yaxınlarda bir Polşada elmi ezamiyyətdə idim, Polşa Respublikasında. Orada bir çox Varşav Universitetində, yəni indi də bizim yazışmalarımız davam edir. Varşav Universitetində Boguslav Zagorski adında bir şərqşünasla tanış oldum. Çox maraqlı insandır və o mənə özünün uzun illərdən bəri, o həm numizmatika ilə məşğul olur, həm də bu qədim xəritələrinə bir xəritəsini göstərdi. Təbii ki, o kolleksionerdir və onun orada kommersiya maraqlıdır. Var. Təbii ki, o xəritəni mənə verməz də, heç şəklini də verməz. Çünki yenidən kommersiya maraqları var. Və xəritəni göstərdi. Orta əsrlərə aid bir xəritədir Könül xanım. İnanın, xəritədə Armeniya adında bir şey yoxdur. Xəritədə hardasa bizim torpaqlarımız, bizim xanlıqlarımız var. Xəritədə Armeniya adında heç bir nə böyüyü, nə kiçiyi yoxdur xəritədə. Mən çox sevindim ki, belə bir xəritə var artıq Avropa şərqşünaslarında, Avropa xəritəşünaslarında və çalışacağım ki, bir daha cəhd edeyim, o xəritəni ondan alım, Azərbaycana gətirim. Yəni bu mənim bir Azərbaycanlı kimi mövqeyimdir və bir proyektimdir, bir layihə. Aydındır, təşəkkür və Qələndər müəllim. Ölkəmizdə dəyişilən geosiyasi vəziyyət, iqtisadi vəziyyət, ümumiyyətlə, hər şey Azərbaycan rəhbərliyinin nəzarəti altında həyata keçirilir. 44 günlük müharibə ilə Azərbaycan prezidenti coğrafiyanı dəyişdi. Artıq bizə ayrılan efir vaxtı da sona yaxınlaşır. İstərdim bu barədə sizin fikirlərinizi eşitmək. Bir cümlə ilə başlayayım ki, vaxtı ilə biz tarixçilərin işləməməyinin kökündə duran amil Sovet dövlətinin siyasi konjunkturası ilə bağlı məsələ idi. Biz elə bir tarix dərsi, elə bir tədqiqat aparmalıyıq ki, bu da mütləq böyük Ermənistan əsas yaransın. Mən düşünürəm ki, əlbəttə biz 44 günlük savaşla əlaqədar olaraq, yəni möhtəşəm qələbəmizlə əlaqədar olaraq bir məsələni həll etmişik. 200 il davamlı məğlubiyyətlər ssenarisini bizə aşılayan bir dövrdən, bir psixologiyadan, qalib millət psixologiyasına keçid elətdik və bütün dünya Azərbaycanlıları üçün bir örnəyə çevrildik, dünya türkçülüyü üçün bir örnəyə çevrildik və əlbəttə bizim o yurtlara qayıdışın əsasları üçün də çox ciddi psixoloji, hərbi, mədəni, tarixi və s. amilləri ortaya qoymuş olduq. Bir mühüm amil də deyim, biz gənclik yetişdirməliyik. Qərbi Azərbaycanın Azərbaycana qaytaran, bütöv Azərbaycana birləşdirə bilən və digər ərazilərimizi birləşdirə biləcək bir gənclik, bir məfkurə ortaya gəlməlidir. Bunun üçün
Mütləq və mütləq Qərbi Azərbaycan tarixi və bütün Azərbaycan tədris prosesinə daxil edilməlidir. Və onun əsnasında hər il səs vermək hüququ olan, hər il proseslərə müdaxilə etmək imkanı olan yüz minlərlə gənclərimiz bu ruhda tərbiyə olunmalıdır. Onda bu ideallar və bütün o tarix abidələrin bərpası kimi məsələlər önə gələcəkdir. Ermənistan adlı millət yoxdur, Ermənistan adlı təşkilat var. O təşkilatlanmış millət başımıza bəlalar açıb. Onlar da terror təşkilatı. Bəli, hər biri. Və indi biz bax, ona uyğun özümüzün dövlət siyasətimizi həyata keçirib, millətini, dövlətini, vətənini və hakimiyyətini sevən bir gənclik ərsəyə gətirməliyik. Bu bizim dövlət və millət olaraq qarşıda duran ən strateji hədəfimiz olmalıdır. Azərbaycan üçün yeni bir səhifə açılır. Bəli. Bax, yeni bir səhifəni tarixçilər necə görür? Yeni bir səhifəni tarixçilər, yenə deyirəm ki, tarixçilər bir qədər hiçbir insanlardır. Yəni, hər zaman inanırlar öz yazdıqlarına, öz çəkdiyi xəritələrə. Mən də inanıram. Biz o torpaqlara qayıdacaq. Mən çünki Naxçıvanın tarixi coğrafiyası adında bir monografiya yazmışam, Könül xanım. Deməli, o monografiyanın növbəti bir hissəsini yazmaq üçün mən Naxçıvana getmişdim qatarla. Təbii ki, 80-ci illərin, 90-cı illərin əvvəllərində. Və mən artıq Naxçıvandan qayıdanda mənə söylədilər ki, yox, getməyin bu yolu, təhlükəlidir. Mən dedim, yox, mən vətənimdir, mən gedəcəm. Sən demə, heç özüm də bilmədən tarixə düşmüşəm, çünki sonuncu qatarın, mən sərnişin olmuşam. Son Naxçıvandan Azərbaycana gələn, Bakıya gələn qatarın sonuncu sərnişin olmuşam. Və mən çox ümid edirəm və mən həmişə ermənilərlə də yazışıram, mən sizə deyim ki, haradasa polemikalarımız olur və bir çoxunun səsini kəsə bilirəm, şükür olsun ki. Demişəm onlara ki, mən arzularımda hər zaman çox şükürlüyəm ki, həyata keçir. Mən demişəm ki, Zəngəzurdan keçib Naxçıvana gedən qatarın ilk sərnişini olacağım. İnşallah. Təşəkkür edirəm, minnətdaram sizə. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonaqları tarixçilər idi. Tarixçi alim Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun aparıcı elmi işçisi, Prezident yanında Dövlət İdarəçilik Akademiyasının Tarix Kafedrasının müəllimi Dasin Sahiba xanım Budağova və tarixçi ekspert, politolog Qələndər müəllim Muxtarlı. Hər ikinizə dərin təşəkkürümü bildirirəm. Bizə ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasına baxırdınız, efirdə DTV aktual idi. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.